Her baktınız hayır, hoş gördük sizi ve bugün sizinle sizin suallarınıza cevap vermek için burada yığışmışıq. Gəlin başlayaq. En esas birinci növbədə cevap vereceğim sual budur. Mənə belə bir sual verirsiniz. Bankada neysə pişirəndə sobanın içində banka çatlayar ya yox? Bu məni çox narahat edən bir sualdır. Ona görə buna birinci cevap vermək istəyirəm. Əlbəttə ki, birinci növbədə mən sizə videolar çəkib göstərəndə hər şeyi nəzərə alıram və orada sizə dəfələrlə deyirəm ki, əgər bankada, dərinədə, sobada nəsə pişirirsinizsə, bu ət ola bilər, bu şirniyyat ola bilər, bu kompot, hər nə isə ola bilər, sobanın tavasına su dökürük, mütləq. Dəsmal salırıq, o dəsmalın üstünə qoyuruq. Bu bir. İkinci, sobaya yerləşdirməmişdən əvvəl sobanı yandırmırıq, qızdırmırıq, soyuq sobaya yerləşdiririk. Bu iki. Və dərəcəsini yavaş-yavaş artırırıq. Siftə 100 dərəcəyə qoyun, sonra isə nə qədər lazımdırsa o dərəcəyə artırarsınız. Yəni, haradasa bir 10-15 dəqiqədən sonra. Bir də ki, hazır olandan sonra ki, biz pişirdiyimizi oradan çıxardırıq. Onda da o dəqiqə söndürüb çıxarmaq lazım deyil. Sobanı söndürürsünüz, yarım saat gözləyirsiniz, sonra isə çıxardırsınız. Bu vaxt nə sizin bərnələrinizə, bankalarınıza heç bir şey olmaz, heç bir şey çatlamaz, əl-əyəxinizdə yandırmazsınız. Bu bizim birinci sualımız idi. Mənə elə gəlir ki, ətraflı cavab verdim. Ola bilər videolarda test eləsik cavab verirəm. Bu da hamısı videoların qısa olmağındandır. Keçək ikinci sualımıza. Bu yaxınlarda mənə deyəsən Xumar xanım sual verib, qərənfil nədir? Qərənfil Mixəldir. Mixəl, qərənfil ədəvatdır, yəni ki, çiçəyin tumurcuğudur. Rus dilində qvazika deyirlər, bəzən supermarketlərdə paketin üstündə, bağlamanın üstündə qvazika yazılır. Ona görə mənə elə gəlir ki, tapmaq çətin deyil, adətən çaylara, şirniyyatlara, mürəbbələrə qatılır. Çox gözəl mikrob öldürücüdür, əgər dişiniz ağrıyırsa və ya boğazınız ağrıyırsa, onu dəmləyib ağzınızı yaxalasanız, diş ağrınız da, boğaz ağrınız da tez keçir. Daha bir sualımız var. Sualımız Rəna xanımlandır. Heç vaxtı deyil. Sualımız Rəna xanımlandır və burada badımcan mürəbbəsindən söhbət gedir. Badımcan mürəbbəsini ətraflı necə, deməli, video var qısadır, ətraflı baxmaq istəyənlər. Linkini mən, deməli, xanıma atdım və istərdim ki, kim maraqlanırsa, komentariyalarda oxuyun. Sual, ümumiyyətlə, sual verməmişdən əvvəl komentariyalara bir göz gəzdirin. Mütləq orada cavabınızı tapacaqsınız. Neçə dərəcədir, neçə qramdır, dəyişmək olar, olmaz, qabartma tozu varmı, yoxmu? Bəs bunu belə eləsəyin, mən əksəriyyət suallara cavab verirəm. Əlbəttə ki, imkan daxilində. Bilirsiniz, bu sualların cavabı adətən bütün işlər qutarandan sonra açırsan kompüteri, oturursan və sualları cavablayırsan. Bu da gecə saat 2-3-ü çəkir. Ona görə siz sual verməmişdən əvvəl əgər girib oxusanız, bəlkə də suallarınıza cavab taparsınız. Ondan sonra sualı yazın. Mən sevə-sevə əlbəttə ki, onlara cavab verə bilərəm. Və bir dənə də xahişim var. Adətən çoxlarınız, deməyim, bəziləriniz deyir ki, mənə tez cavab yazın. Ola bilər ki, mən həmin günü oxumadım onu və ya bir həftə oxumadım o mesajı. Onda necə olsun? Siz mürəbbə pişirmişsiniz, mürəbbə xarlayıb. Bu yaxında belə bir sual var idi. Əlac, mənə bir əlac, mən neyniyim? Əlbəttə ki, mən sizə əlacı deyəcəyim. Ola bilər sabah, ola bilər bir gün. Ona görə siz inciməyən ki, o dəqiqə cavab ala bilirsiniz. Çünki bu mümkün deyil. Mən video çəkirəm, montaj edirəm, gecə isə otururam, mesajlarınıza cavab verirəm.
Yeri gelmişken mürəbbə xarlayanda ne yemək lazımdır? Siz mürəbbəni pişirirsiniz. Pişirən vaxtı, axıra yaxın çatanda görürsünüz ki, hə, yoxlayayım da, görün bu pişiyib, pişməyib, necə yoxlamaq lazımdır? Bu sualı da verirsiniz. Mürəbbənin mətini bir soyuq boşqaba damızın. 1-2 dəqiqə gözləyin. Sonra qaşığın arxa hissəsindən oradan bir cızıq çəkin. Əgər o cızıq birləşmirsə, artıq hazırdır. Ya yavaş-yavaş axıb birləşirsə, yenə də mürəbbəniz hazırdır. Bu, mürəbbənin növlərindən asılıdır. Əgər mürəbbənizin deməli, meyvəsinin turşuluğu varsa, o daha tez birləşəcək. Yox, turşuluğu yoxdursa, məsələn, qarpız mürəbbəsində. Çoxlarınız şikayət edirsiniz ki, xarlayır. Siz onu çox qıynadırsınız. Çünki qarpız mürəbbəsinin məti digər mürəbbələrdən fərqli olaraq onu damızanda cızıq ki çəkirsinizə, o daha tez axıcı olmalıdır. Tam birləşməsə də belə tez axır elə bil ki, bir-birinə yaxınlaşır. Yəni ki, qarpızı o vaxt götür. Qarpızdır, badımcan mürəbbəsidir, bu, bunlara aiddir. Digər mürəbbələr isə, yəni pişirdiniz, damızdınız, qaşığı çəkin, amma ki, soyuyandan sonra çəkirik də, qaynar-qaynar çəksiniz, o onsuz da axıb birləşəcək. Yəni, bir az soyudursunuz, qaşığı ya bir çöplə, ya qaşığın qulpu ilə daha doğrusu çəksəniz, görəcəksiniz ki, birləşir və ya birləşmir. Adətən arasında 1 mm yer qalmalıdır, yəni o cızıq tam birləşməli deyil. Və ya boş qabı bir azacıq belə köndələn tutursunuz, görürsünüz o axır ya axmır, axmamalıdır. Damcı belə tənbəl-tənbəl yerindən tərpənməlidir, amma axmalı deyil. Bu vaxtda mürəbbəniz hazırdır. İndi gəldi o xarlama söhbətinə. Əgər xarlayıbsa, nə edirik? Dənləri adətən, bu əgər, məsələn, bu yaxında əri mürəbbəsində belə bir sual gəlmişdi. Mən təəccübləndim. Görün, nə qədər pişirmişsiniz ki, o xarlayıb. O, elə heç vaxt olmur. Ya şəkərini səddindən artıq çox olub, ya da çox qıynatmışsınız o şərbəti. Elə halda əriləri tasdan və ya qazandan yığışdırırsınız. Şərbətin üzərinə deməli, bir stəkan, düz bir stəkan su əlavə edirsiniz, qoyursunuz ocağın üstünə. Qaynara düşəndən sonra ya yarım limon suyunu sıxın ora, ya bir çimdə limon duzu atın ora və bir 2 dəqiqədə qaynadıb, daha sonra əriləri ora əlavə edin və söndürün. Artıq qaynatmayın. Və görəcəksiniz ki, o xarlama işi həm yanacaq, həm də ki, ərikləriniz əzilməyəcək, zəhmətiniz hədərə getməyəcək. Qarpız mürəbbəsində də eyni ilə qarpızın dənləri qala bilər, onlar əzilən deyil, onsuz da onları soda da saxlamış, siyahəli soda saxlamış, onlar bərk olur şüşə kimi. Üzərinə bir stəkan su əlavə edin, bir iki dilim limonu kəsin, atın içinə. Və bir 5 dəqiqə, 10 dəqiqə qaynara düşəndən sonra 5 dəqiqə qaynadı. Amma bir stəkan su qaynanmış qəfədanla bir stəkan su əlavə edirsiniz, əgər mürəbbəniz xarlayıbsa. Deməli, siz onu çox qaynatmışsınız. Şəkərlərin də müxtəlif olur. Bəzən elə məndə də olur ki, bir pirog pişirirəm, nəsə pişirirəm, suya qoymamış qızarır. Çünki bilinmir, hansı şəkərdən hazırlanıb və ya o şəkər hansı texnologiya ilə hazırlanıb, tərkibində də nə var? Ona görə olur elə, mənim bəzən bulqlarımın üzü qara çıxır. Yəni ki, bulqını göndərirəm sobaya, o 25-30 dəqiqə heç olmasa pişməlidir. 15 dəqiqədən sonra görürəm, artıq qıpqımızı qızarıb, hətta yanmaya doğru gedir, amma heç içiydi. Çünki şirənin tərkibi texnologiya görə hazırlanır, yəni şəkər tozunu. Bu da belə. İndi gələk soda barədə danışaq. Çay sodası sual verirsiniz ki, nədir? Çay sodası adətən şirniyyata qatılan bir deməli, qabartma tozunun bir növüdür də, belə deyək. Bu yaxında mən sizə qabartma tozu necə hazırlamaq lazımdır videosunu qoymuşam. Orada un, çay sodası və limon duzu var. Onların qarşılığından hazırlanır. Yeri gəlmişkən sual da var ki, bəs soyuducuda o nəm çəkmir. Üzr istəyirəm, soyuducuda ağzı bağlı bankada nəm çəkir. Sizdə elə bir hadisə olub. Mən quru südü də soyuducuda saxlayıram.
qabartma tozu da, mayanı da, yəni quru mayanı, bunlar heç bir nəm çəkmir, əgər altında qapağı varsa. Yəni qapağını bərk bağlayırsınız, birincisi quru, sterilizə olunmuş bankaya yığırsınız, sonra qapağını bərk bağlayırsınız və qoyursunuz onu soyuducunun qapağına, rəfinə heç fərq eləmir. Bir ilə qədər durur, nə qədər lazımdır, istifadə edə bilərsiniz. Hə, ölçüsünü də soruşursunuz. Deməli, adi qabartma tozu alırıq dükanda, paçkada. Orada 10 qram olur. 10 qramı da 2 çay qaşığı olur. Yəni ki, onu necə istifadə edirsinizsə, bunu da eyni ilə istifadə edirsiniz. Lakin, burada yadınıza salın, siz əgər qabartma tozu hazırlayacaqsınızsa, limon duzu ki qatırıq oraya, o çox narın olmalıdır. Onu ya kofemolkadan çəkin ki, tam narın olsun, un kimi, ya da alanda fikir verin ki, un kimi növünün alında o girdələri iriyir olmasın. O duzun narını irisi olur, limon duzu da o cür olur, narın olur, irisi olur, narının alın, yoxdursa onu da kofemolkadan ya balaca həvək dəstədə əzin qatın. Və sodanı hardan alma olur? Dediyim kimi şirniyyat dükkanlarında, əgər şirniyyat dükkanında, deməli, supermarketlərdə soruşun, satıcıya yaxınlaşın, o köməkçi qızlar olurdu, soruşun, çay sodası harda olur? Sizə göstərəcəklər sevə-sevə. Axır vaxtı biraz azalmışdı, satışda tapılmırdı. Qiyməti baxalaşandan sonra satışa gəldi, artıq bir manatadır bir paçkası. Çox yerdə istifadə olunur şirniyyatlarda, hətta qab-qacaq yuanda, təmizlik işlərində, sobaların təmizliyində və s. və s. Yəni ki, çay sodası dediyimiz, indi paçkada şəkilini qoyacağım ki, çaşdırmayasınız, həmin bu çay sodasıdır, adətən videolarda da göstərirəm. Bu da belə. İndi gələk daha bir suala. Çay sodası haqqında sualı mənə Şahnazarova vermişdi. Deyəsən Qazaxıstandandır. Qazaxıstana buradan salamlar. Daha bir sualınız olur. Adətən yazırsınız ki, nişasta nədir? Nişasta kraxmaldır. Xama smetandır. Kərə yağı, o dəfə yazmışam, yazırsınız quyruq yağı. Quyruq yağı quyruq yağıdır, qoyun ətindən əldə olunur. Kərə yağı süddən hazırlanır, inək sütü adətən ən çox inək sütündən hazırlanır. Bitki yağı da bildiyiniz bitki yağıdır, hası növləri olur. Onu da yəqin ki, bilirsiniz, günə baxan qarğıdalı, zeytun, fındıq, üzüm tumu. Çox növləri var, hətta fındıq yağı dedim deyəsən, yer fındığının yağı, cürəbəcür yağlar var. Ən çox işlətdiyimiz günə baxan və qarqıdalıdır. Zeytun isə adətən bizdə Azərbaycanlı salatlara istifadə edirik, çox faydalı yağdır. Lakin yağı alanda təmiz zeytun yağı alın. Zeytun yağı altında, adı altında cürəbəcür yağlar var, yəni çiğ. Dən istehsal olunmuş və ya qarışıq növü var və ya rafinə edilmiş. Üç növdən ən faydalısı çiğdir. Çiğ sıxın, soyuq sıxın, belə deyirlər. Onun da bəzilərinin iyindən xoşunuz gəlmir, amma ən faydalısı odur. Yağlar haqqında da izahat verdim. Gəldik ölçülərə. Adətən yazırsınız, stəkanla, qaşıqla ölçü verin. Mən sizə stəkanla da, qaşıqla da ölçünü verə bilərəm. Lakin stəkanlar cürəbəcür olur. Stəkana unu dolduranda təpələmə doldura bilərsiniz. Stəkana unu dolduranda qaşıqla basa-basa doldura bilərsiniz. Və ya stəkanı masanın üstünə vura-vura doldura bilərsiniz. Və çəkilər müxtəlif olur. Sonra bişirdiyiniz ərzaqlar hədərə gedir. Alınmır, ya bərk alınır, ya quru çıxır və s. və s. Onda da yazırsınız, mən sözün düzü qanım qaralır ki, axı necə olur, məndə alınır, bu xanım da alınmadı. Az olur elə şeylər, amma olur. Lap biri ikisi olanda da mənim rəyim ağrır ki, yazır mənə. Hayf oldu aldığım ərzaqlar. Mən üzr istəyirəm, mən sizə ölçü vermişəm. Bir dəfə tərəzi alın və bu tərəzidən istifadə edin. Yox.
əgər stəkandan istifadə eləmək istəyirsə, onun da qaydaları var. Stəkana ələmli şun doldurulur, bu bir. Təpələməsi bir çəkidir. Orta təpələməsi başqa çəkidir. Stəkanın ağzını silirsə, başqa çəkidir. Qolar düzgün gəlmir, ona görə də yoğurduğunuz xəmirliyə bərk olacaq. Ya da ki, sıyıq olacaq, yenə də pişirdiyimiz bir şey alınmayacaq. Mən sizə videonun altında, hər videonun altında qoyacağım bunu. Siz oxumursunuz, adətən yazırsınız. Bəs dəqiq şəkər nə qədər qoyum? Hər videonun altında açıqlanma bölməsində resept yazılır. Mən buraxmıram onu. Bəziləriniz isə sizə qurban olun. Elə yaxşı bir-birinizə cavab verirsiniz ki, mənim əlimdən tutursunuz. Təşəkkür edirəm sizə. Hə, haradan gəldik, hara getdik? Ölçülərdən. Ölçüləri mən sizə qaşıqla bəzən yazıram, bəzən yazmıram. Çay qaşığının da ölçüsü böyük, kiçik olur. Xörək qaşığının da ölçüsü böyük, kiçik olur. Mən sizin qaşıqlarınızın necə olduğunu bilmirəm axı. Ona görə mən sizə ölçü cədvəli qoyacağım. Yəni cədvəlin şəkli yox, ünvanını qoyacağım. Onu basırsınız, açılır və orada yazılır. 1 stəkan un 200 qramlı stəkandan nə qədər eləyir və ya 250 qramlı stəkandan nə qədər eləyir, çay qaşığı nə qədərdir, xörək qaşığı nə qədərdir və s. və s. Yəni o cədvəli qoyacağım. Əvvəl mən sizə göndərirdim, siz mənə sual verdikcə, mən sizə göndərirdim. Amma ki, mən ora qoymasam da, axı siz internetdən istifadə edirsiniz, yazın, sual verin Google-a, ölçü cədvəli, unun ölçü cədvəli, düyünün ölçü cədvəli və s. şəkərin, südün və s. və s. cədvəldən çox cədvəl var. O sizə açacaq, ürəyiniz, yəni seçin, özünüz üçün ya köçürün, ya kserokopiya elin, saxlayın, işlədin. Əgər tərəzi almaq istəmirsə, amma ən asandı bir dənə tərəzi alın özünüzə, valla çox da baha deyil, bir dəfə alın, ömür boyu işləyəcəksin. Daha hansı suallarınıza cavab verim? Sual çox olur. Məsələn, balı, ballı tortlarda balı mürəbbə ilə dəyişmək olarmı? Nə qədər, necə? Mən o suala sizə necə cavab verim? Video var, kanala girin. Mürəbbə ilə hazırlanan da var. Daha doğrusu, mürəbbənin suyu ilə hazırlanan da var. Balla hazırlanan da var. Yəni, oradan hər ikisindən istifadə edə bilərsiniz. Ölçülər də orada yazılıb. Bəlkə də az fərq var aralarında, amma ki, yazılıb. Hər hansı bir videoya baxmaq istəyirsinizsə, lavanda 618 yazın, üstə gəl işarəsi qoyun və məsələn, qurabiyədirsə qurabiyə, şəkər buradırsa məsələn şəkər bura, şorbadırsa şorba, isti xörəkdirsə isti xörək, konservasiyadır konservasiya, bir söz yazın. Və sizə milyonlarla, milyon da olmasa, 1300 video var, onun arasından seçilib, 4-5-i açılacaq. Siz də baxın şəklində, hansı sizə uyğun gəlir, onu da götürün, açın, istifadə edin. Daha bir, deməli, sizə tövsiyəm var. Uzun videolar köhnə tarixlərdədir. Yəni ki, 2 il bundan əvvəl. Orada videoların qarşısında yazılır 2 il öncə, 3 il öncə, 1 il öncə, 6 ay, 1 ay. Burada hamısı yazılır. Seçin, qısa istəyirsinizsə, onlar hamısı bu 1 il, il yarım ərzində çəkilən videolardır. Uzunlar isə 2 il, 3 il bundan əvvəl çəkilən videolardadır. Ona görə mənə yazıb, ay beynim getdi, ay çox danışır, ay belə. Sizə qısası lazımdır, qısasını seçin. Kimə uzunu lazımdır, uzunu seçsin və artıq söhbətlər olmasın. Bəlkə də siz buna fikir vermirsiniz, elə belə deyirsiniz, amma sözünüzü mənə toxunur. Mən əziyyət çəkirəm, onu çəkirəm ki, sizə xeyrim dəyilsin. Əgər ziyanım dəyilsin, mən niyə işlədirəm bu kanalı? Videoları paylaşmaq, like etmək, əlbəttə bu mənə çox lazımdır. Sizin vaxtınızı çox almır. Aşağıda paylaşıram, düyməsinə basın və salam. Kanaldan xoşunuz gəlirsə, hər dəfə girib nəyisə axtarmaq istəyirsinizsə, kanala abunə olun və kanala abunə olanda sizin daha çox imkanınız olur. Orada
zeng işarəsi var, xəbərdarlıq işarəsi var, onlardan birinə basın və videolar, əgər tez-tez istifadə edirsə, zəng işarəsi olsa, hər çıxanda sizin telefonunuza ya kompüterinizə xəbər gələcək. Yox, əgər abunə olub, ürəyiniz istəyəndə girmək istəyirsə, onda elə abunə olun və orada daha bir işarə var, ona basın, yenə də videolara ulaşa biləcəksiniz, qasma istəyirsə, ona baxa biləcəksiniz. Siz elə etməyəndə sözün düzü mənim reytingim də düşür, əziyyətim də elə bil ki, mən görmürəm, görmürəm nəticəsini, mən nəticə görməliyəm. YouTube-un indi təzə qanunları var və buradan səslənirəm azərbaycanlı xanımlar, rus dilli azərbaycanlı xanımlar, bacarırsa ilə azərbaycan dilində baxın, çünki siz onsuz da başa düşürsünüz, həm oxuya bilirsiniz, həm başa düşə bilirsiniz, həm də ki, videoda hər şey göstərilir. Çünki ola bilsin ki, bir müddətdən sonra rus dilində videolarım olmasın. YouTube-un təzə qanunlarına görə hər dil üçün yeni bir kanal olmalıdır. Ola bilər ki, ya yeni kanala keçdim, ya da ki, əgər videonu qoyuruqsa, şəkili fərqlənməlidir, içindəki o videolar fərqli olmalıdır, onu da dəyişmək çox əziyyətlidir. Görək inşallah, baxarıq necə olacaq. Suallarınız varsa, tez tələsik onlara cavab gözləməyin. Komentariyalar deyin, çalışın, oxuyun. Mənə elə gəlir ki, mən sizə hər şey dedim. Sizə can sağlığı arzulamaq istəyirəm. Allah uzunuzu bol eləsin. Amma deyirlər, işləməyəndə işləməz. Nə qədər çox işləsəniz, o qədər canınız sağlam olar. O qədər də çox ruzunuz olar. Qaçırsınız, itirməyin, həmişə qazanın. Ruzunuzu bol eləyin. Cibiniz dolu olsun, canınız sağlam olsun. Hətta mən sizə nə deyim? Sizi kanalımda görməyə həmişə şadam. Və görmək istəyirəm, eşitmək istəyirəm, oxumaq istəyirəm sizin komentariyalarınızı. Hələlisi Xuday istəşdim. Sağ olun, sağ ola qalın, özünüzdən müğayət olun. Sevin, sevin, Allah başınızdan ruzunuzu dövsün. Və əmin amanlıq olsun ki, bağlarınız, nəvələriniz sağ salamat, ölsünlər, oxusunlar, işləsinlər, ailə sahibi olsunlar, biz də onu görək. Xudafiz, görüşənə qədər. Gələn videolarda sizi gözləyirəm.